Xəbər verdiyimiz kimi Türkiyə, Azərbaycan və Şimali Kiprdə fəaliyyət göstərən televiziya və radio kanalları Türkiyə tək ürək adı altında zəlzələdən zərər çəkənlərə yardım kampaniyası çərçivəsində ortaq yayım həyata keçirib. Azərbaycanlı iş adamı Palmale Holdingin prezidenti Mübariz Mənsimov da bu kampaniyada iştirak edib. Belə ki, Mübariz Mənsimovun nümayəndəsi canlı efirdə tanınmış Türkiyəli sənətçi Hülya Afşara zəng edərək Palmallı Holdingin rəhbərinin də ianələrə qoşulmaq istədiyini bildirib. Hülyə Avşar ianələri qeyd edərək onları canlı efirdə səsləndirib. Bunlar 2 milyon türk lirəsi, 200 prefabrik ev, 130 çadırdan ibarət çadır şəhərciyi, mənzili tikintisində 100 evin tikilməsində sponsorluq və 500 tələbəyə təhsil dəstəyindən ibarət olub. Qeyd edək ki, bundan başqa Palmallı Holdingin zəlzələdə zərər çəkənlər üçün fərdi olaraq başlattığı yardım kampaniyasının dəyəri 25 milyon TL-ni ötüb.